Salam, axşamınız xeyir. Hörmətli bizim kanalımızı izləyənlər. Bu günləri bizi, məni şəxsən maraqlandıran, mənim qəlbimi sıxan, mənim həyatımda, hər bir Azərbaycanın həyatında bəlkə də bu önəmli işdir, önəmli bir məsələdir. Bu məsələ Azərbaycan dili barəsində. Mən məsələn məclislərin birində əyləşmişdim, bir nəfərlə bizim bir söhbətimiz oldu. Mən ona sual verdim ki, siz harada işləyirsiniz, sizin işiniz, sənətiniz nədən ibarətdir? O qayıt dedi ki, mən Elmlər Akademiyasında dil üzrə mütəxəssisəm, yəni filologiya elmləri doktorudur, yoxsa fəlsəfə elmləri doktorudur, yadımdan çıxıb. Mən ona qayıtdım, dedim ki, əziz qardaşım, niyə görə bizim Azərbaycanda Azərbaycan büdcəsindən pul ayrılır Elmlər Akademiyasına. Elmlər Akademiyasında bu dil üzrə institut var, dil üzrə mütəxəssislər var. Nəyə görə bizim Azərbaycan dilində bəzi sözlərin, bəlkə də əksər sözlərin, bugünkü müasir dildə olan sözlərin qarşılığı yoxdur? Məsələn, biri rozetka, biri deyək ştekir, biri deyək pavarotnik, biri deyək tormuz. Bir də və digər sözlər var ki, mən onların hamısının, əksəriyyətin burada yəni sadalamaq istəmirəm. Məqsədim nədir danışmaqdır? Məqsədim odur ki, sizləri çatdırmaq istəyirəm, sizlər də aktiv olasınız, məsələlərə qoşulasınız Facebookda və digər sosial şəbəkələrdə. Bu məsələ haqqında biz etirazımı bildirmək istəyirəm ki, bunların qarşılığı gərək tapılsın. Məsələn, dünənləri bəzi dostlarla oturmuşduq söhbət eləyəndə onlardan belə bir söz işitdim ki, bu günləri Ermənistanda Ermənistan hökuməti qədim erməni dilinə qayıdıb. Yəni, qədimdə olan erməni dilini, məsələn, bu müasir erməni dilini bilən bəzi bizim azərbaycanlılar o erməni dilini başa düşmürlər. Çünki o qədim olduğu üçün. Hətta bu inzibati qaydada bir təşəkkül tapıb Ermənistanda. Amma biz isə biz dilimizə qarşı biganəyik. Oturub orada işləyən Elmlər Akademiyasında maaş alan, bu sahə üzrə mütəxəssis olan adamlar dünənləri internetdən oxuyuruq ki, bir-iki dən quşun adını dəyişdiriblər. Hansısa bir quş var, o quşun adını dəyişdirib başqa görəyiblər. Səhv etməmsə, Maygülü quşun adını bir cürə qoyublar. Bu quşdur, onun adını bir başqa cürə qoyublar. Ona görə də mənim fikrim burada qətidir, məsələlərə qəti etirazım bilirəm ki, Azərbaycanda ümumiyyətlə bu dil məsələsi gündəmə gətirsin. Bir, bu dil haqqında istəyir, verilişlərdə istəyir, dövlət idarələrində işləyənlər. Məsələn, danışanda görürsən ki, Azərbaycan dilinin o gözəlliyini qorumurlar. Biz məsələn, Sovetlər Birliyini bəyənmirik, amma Sovetlər Birliyi vaxtında bizim baxdığımız filmlərdə, sizin baxdığınız, izlədiyimiz filmlərdə məsələn, çox gözəl Azərbaycan dilində təbir var. Məsələn, mən bir misal vurum, sizə aydın olacaq. Orada çox gözəl Azərbaycan dilində səlis danışırlar. Böyük Dayaq filmində məsəl üçün o Rüstəm kişinin qızının səsini eşidəndə orada el misalını bir dənə işlədir. Məsələn, o sözü mən orada öyrəyəm. Qız ki, deyə çəkil çıxartdı, birinə gərək verəsən geçsin. Azərbaycan dilinin gözəlliyi, özəlliyi, esteri vaxtı qorunub, baxmayaraq ki, biz imperiyanın bir tərkib hissəsi idik. Azərbaycan dili indiki səviyyətindən qat-qat artıq səviyyədə idi. Amma bu günləri bizim dilimizdə danışanlar və bizim dilimizə məşğul olan insanların danışmaqları, onların o dialektikası, dilimizin o əsaslarından tamamilə belə uzaqlara gedirlər. Şivələrə, şivə ilə danışırlar, ləhcə ilə danışırlar. Ləhcə gətirilir bizim dilimizə. Seriallarımızda, filmlərimizdə dil. Məsələn, bir misal çəkim sizin üçün. Biz elə dünənlə bunu müzakirə elədik. Məsələn, müvəffəqiyyət sözü ərəb dilindən gəlir. Uzun sözdür. Bunun yerinə bu günlər türkçəsindən gəlib bizim türkçəmizə uğur başar. Qısa və aydın. Ay, mən müvəffəqiyyət qazanacağım, əvəzinə uğur qazanacağım. Yəni, biz baxmalıyıq Osmanlı türkçəsində, Orta Asiya türkçəsində olan bizim qədimi sözlərimizə uyğun gələn oradan türkçədən götürüb, biz öz dilimizdə istifadə eləməliyik. Və qədim arxeoloji sözlərimizi üzə çıxartmalıyıq. Biz bu günləri əgər dünyada bir xalq olaraq öz sözümüzü demək istəyirsə, birinci dildən başlamaq lazımdır. Dil, milli kimlik deməkdir. İnsan birinci dəfə mən, siz və hamımız anadan olanda birinci dəfə ana demişik.
başqa dildə danışmamışıq, öz dilimizdə danışmışıq. Özümüzə, anamıza, dilimizə, ölkəmizə hörmət ediriksə, çox istəyiriksə, sözdə yox, əməldə bu işləri görmək lazımdır və birbaşa mən müraciət edirəm Elmlər Akademiyasının işçilərinə. İndi mən ikinci çəkilişdə də başqa bir mövzuya toxunacağam. Orada da bu məsələlər dillə əlaqədar bəzi şeylər olacaq. Çünki dil bizim milli kimliyimizdir. Mən bu illər, ilin axırında sizlərə qarşıdan gələn yeni il ərəfəsində dilimizi qorumağa çağırıram. Çünki dil bizim milli kimliyimizdir. Deməli, burada bizim Rəhman qardaşımız mömin bir insan. Dindar, ənənəçi olan bir, yəni ki, ilahi proqramla gedən bir qardaşımızdır. Dil haqqında, dil problemlərinin haqqında danışdı və mən ona, yəni ki, balaca bir düzəliş vermək istəyirəm. Birincisi, dil də bir hər proses olan kimi təkəmmül eləyir də. Hər şey yəni ki dəyişir, inkişaf eləyir. Bir şeyi yəni ki tutub saxlamaq olmaz. Bəli, və kəsəti burada dindarların problemi nədədir? Onlar elə o 1400 il əvvəl olan bir sistemi saxlamaq istəyirlər və bütün bunların dünya baxışı da elə oradan gəlir. Bunlar dili də tutub saxlamaq istəyirlər ki, dil də dəyişməsin, inkişaf eləməsin. Amma bir şeyi nəzərdən qaçırdılar ki, indiki müasir dünya internet dünyasıdır, internet zamanıdır və cavanlar, yəni ki, müasir nəsillər indi kitab yox, klassik ədəbiyyətlə, qanunları ilə, dil qanunları ilə yəni ki, rəftar eləmirlər. Onlar internet yazısı ilə, dili ilə, yəni ki, o şeydə, bölgələrdə, abu havada və internetdə bütün o qramatika deyilən şeylər ki var, onlar hamısı indi daha əhəmiyyət daşımır. Yəni ki, o elə bir ciddi o şeyə nəzər eləmirlər də. İnternetdə belə bir termin var, Alban dili deyirlər. Hələ o problem rus dilində də var, ingilis dilində, bütün dillərdə o problem var ki, orada tam savadsız bütün dilçilik, qramatika, sintaksis, nə bilim, bütün dilin qanunlarını pozurlar. Yəni ki, və müasir indiki insanlar, cavanlar o dildə danışırlar. İndi tök kaşadır. Hər şey qatışıb bir-birinə, belə deyim də, it yəsin, tanımır. Orada nə təmiz Azərbaycan dili, nə təmiz rus dili, nə zat. Hər şey, yəni ki, heç cümlələri, sözləri düz yazmırlar və o qəbul olunur. İndi nə tər ki, bütün dünya bir-birinə dəyib qaçışıb, həmən şeydə indi dildə də baş verir və tutalım, bu problemi maraqlısıdır ki, elə bizim Azərbaycanlı alimimiz Moskvada böyük bir skandal baş verdi. Həsənov. O dedi ki, həmən iradə rus dilinə bildirdi ki, dedi ki, rus dili deyir kloaçni, tualet dilinə çevrilib. Yəni ki, nəciz dilidir. Ruslar da qırğın qaldırdılar ki, sən bizim dilimizə şey deyirsən, nəciz dili deyirsən, o birbaşa belədir də, kloaçni, yəni kloaka, tualet, tualet dili. Və onlar da ona irad bildirir, sən dilşünas ola-ola belə bir qanunları, elementar qanunları başa düşmürsən ki, hər şey təkəmmül eləyir, dəyişir. O başqa məsələdir ki, şeyə, zənginliyə getmir, əksinə körranır da, pisliyə gedir, yəni ki, xaosa gedir. Birincisi, ikincisi, kim deyib ki, türk-osmanlı dili ümumiyyətlə dildir, onu Atatürk, gözəl gül kimi bizim Sabirin, yəni ki, İstanbulla Bakıda eyni dildə danışırdılar. Məmməd Əmin Rəsulzadi ilə da bizim Atatürk, onlar eyni türk-Azərbaycan dilində danışırdılar. Sonra Atatürk gəldi, həmən reformanı elədi.
işıqfor, nə bilim, uçaq, muçaq, zırt, pırt, gül kimi fars dili var idi. Fars, gül, fars dili yox, nə fars dili? Qızılbaşların dili var idi, Səfəvilər dili var idi, saray dili var idi. O saray dili də Osmanlı'nın sarayında da var idi, bizim sarayda da. O dil həm Türk dili idi, həm Fars dili idi, həm Ərəb dili idi. Nəsimi, Füzulin yazdığı dil idi. Və qaqras Rəhman kimi reformatorlar, o erməni diləçar deyirlər ona. Vazgen diləçar idi. O götürdü, Osmanlı dilinin reformasını keçirdi. O gözəl o Füzulin, Nəsimin sözlərin Türk dilindən çıxartdı. Güya Fars dilidir və belə işıqfor, mişıqfor, belə zırtpırt sözləri saldı şeyə. Yəni ki, o da bir yol döyür. Hə, sonra orada nəsə də baş verdi. Yəni ki, belə bir mənim etirazım. Yəni ki, dili tutub saxlamaq mümkün deyil. O gedəcək. Nə tər ki, hər şey pozulur. Adət-ənənə, ailə pozulur. Kişilər qadınlara dönür. Transgender, transgender. Dilin də həmən şey zibli çıxır.